Ver mən də baxım. Ay, Allah. Ha, indi uça bilər. Uç görüm. Bəsdir yeriniz. Qalxın. Avya, qalxın, tərpənin. Uçun. Operasiya çox ağır keçdi, çox. Amma atanız möhkəm kişidir. Atam yaşayacaq? Əlbət, əlbəttə yaşayacaq. Buyurun, buyurun. Onun sizdən başqa heç kim yoxdur? Yox, necə bəyəm? Bilirsiniz... Buyurun, buyurun bura. Doğrudur, atanız çox pis zədələr alıb. Ancaq ürəyi sağlamdır. Yaraları da vaxt keçdiyicə sağalacaq. Amma... Amma məni... Başqa şeylər düşündürür. Cərrahiyyə əməliyyatı əsasən beyin hissəsində aparılıb. Biz əlimizdən gələn elədik. Mən çox narahatam. Qorxuram ki, nəticələri gözlənilməz ola bilər. Məsələn nə? O, hərəkət eləməyi, danışıq qabiliyyətini, hətta ağlını da itirə bilər. Hər şey ola bilər. Ola bilər ki, xəstəliyi günü-gündən şiddətlənsin. Amma sən qəm yemə qızım, sağalmağa ümid var. Biz əlimizdən gələn eləyəcəyik. Əlbəttə səninlə bir yerdə. Çox sağ olun. Mən hər şey hazıram. Thank you.
5 ildi ki anam ölenden sonra atam eline fırça götürmeyeyim. Bu şekli de haçan başlayıp çekmeye hiç haberim olmayıp. İstersen hamsını kovun geçsinler. Yok. Yaşlısı budu aparak bize. Adam hastahanadan gelende görüp sevinir. Ben de 2-3 aya gelirim. Ne? 2-3 aya? He. Leyla, hiç yana gitmeyeceğim. Cehennem olsun bu teynat. Gel evlenek. Yok. Bəs əziyyətin batsın. Yox, sən get. Yolundan qalma. İnşallah atam sağalar, biz də evlənərik. Atam sağalacaq. Şükür. Axır ki evimizə gedirik. Siz zəhmət çəkməyin. Buyurun, buyurun. Yox, yox, Orxan, mən özüm. Biz öz işimizi gördük, daha atanızı burada saxlamağın mənası yox. İndi yox, hər şey sənlə nasıl? Çox sağ olun, mən özüm. Ona yaxşı qulluq və sakitlik lazımdır. Aha. Eğer görsen, eziyet çekirsen dediğimi unutma. Teklifim kuvvesinde kalır. Sağ olun doktor. Ama siz diyen teklife bence hiçbir ihtiyacı olmayacak. Tek sen diyen olsun. Çok sağ olun doktor. Sağ olun. Hem şey evde şeyde. Aha. Senden ötürü gör nece davranıyor. Oy. Gör ne olsun. Şey yaxşı olacaq. İstirahət elə. Sabah mən yola düşürəm.
Orada özünü yaxşı apara. Ona buna bakma, her şeyden haber tutacağım. Atam, bir balaca yaxşı olan kimi, ben de senin yanına geleceğim. Mütlek geleceğim. Çatan kimi mektup yaz. Eşittin? Katar saat 5'te gelir. Thank you.
İcaza verin ki ömeyleyim. Hatanız necedi? Sağ olun, biz değil. Moskova'da da bir şey eleyebilmediler. Yok, bir şey çıkmadı. Ruhtan düşmeyin. Her şey yaxşı olacak. Sizin köməyinizle o 100 il yaşayacak. Sizi de ki, atanıza olan məhəbbətə görə, həm də səbrinizə görə Allah xoşbəxt eləyər. Və sizə əbədi həyat bağışlayar. Qulluğunuzda həmişə hazıram. Bir şey lazım oldu utanmayın. Əlimdən hər şey gəlir. Çox sağ olun. Yoldaşınız, qızınız necədir? Çox sağ olun. Yaxşıdırlar. Nə tez gəldik, çatdıq. Çox sağ olun ki, kömək elədiniz. Xəstə də olsa çox kobud, qanacaqsız adamdır. Əsəbləşməyin, sakit olun, bir mənə qulaq asın. Sənə ürəyim yansa da, o qocaya yazığım gəlsə də, mən ağlımı itirmək fikrinə deyiləm axı. Başa düşürəm, belə getsə, vallah, məni lap dəli eləyəcək. Vallah, sizi başa düşürəm, amma siz də məni başa düşürəm. Yox, bircə də qulaq asın mənə, yalvarıram. Xahiş edirəm, məndən incimə. Özünüzə bir ayrı adam axtarıb tapın. Qulaq asın, yalvarıram sizə, siz Allah getməyin, getməyin, qalın, çox xahiş edirəm, ondan incimin, incimin. Düzdür, hərdən tutması tutur, amma valla yaxşı adamdır, heç özü də bilmir, neyiniyir. Bir məni də başa düşün, siz üçüncü misrasız, siz də getsəz, mən onda geri işdən çıxım, gəlib oturum evdə. Başa düşün. Niyə qoymursan onu əlillər evinə, qocalar evinə, hə? Belə xəstələri evdə saxlamaq olmaz axı. Bu nə sözü deyirsiniz, siz nə danışırsınız? Onun evinə nə gəlib, qızına nə gəlib, mən ölmüşəm bəyəm, yoxsa nədir? Onu qoyalar əlillər evinə. Bir də ki, o müalicə olunur. O sağalacaq. Hə? Hə, sağalacaq qızım. Əlbəttə sağalacaq. Amma vallah, vallah qızım, heç cür sizə kömək eləyə bilməyəcəyim. Onu yedizdirə bilməmişəm, qızım. Yediyinin də hamısını üstümə tüpürürdü. Yemək stolun üstündədir. Yedizdir onu, qızım. Sən niyə belə elədin? İndi gərək mən işdən çıxım. Səni tək qoya bilmərəm axı, demək məni çox istəmirsən. Ata, sakit ol. Sakit ol, qurban olum sənə, sakit ol. Axı, mən nə dedim ki, sən belə əsəbləşdin? Qurban olum, bilirəm, məni çox istəyirsən. Elə mən də səni çox istəyirəm, lap çox. Getdi, getsin, cəhənnəmə ki. Nə olsun, işdən çıxaram sənin pensiyana bir tər dolan arq özümüz üçün. Düzdür. Bizə çox şey lazımdır. Sən bugün sabah sağalacaqsan, mən qaydacam orkestrə, hər şey yaxşı olacaq, hər şey. Bir baxın. Yox, istidir.
Sağalmak istiyorsansa gerek yaxşı yiyesin. Ye. Göstər görüm, sən öz qızını necə istəyirsən. Göstər baxım, ay sağ ol. Yəqin Mesistra qayıdıb. Nə yaxşı oldu ata. Salam, Leyla xala. Salam. Buyurun. Buyurun. Salam, qız. Keçin içəri. Soyunun. Sağ ol. Keçin içeri. Sağ ol kızım. Atan necədir? Elə həmişəki kimidir, pis deyil. Buyurun. Siz bir dəqiqə eləşin, mən onu yedizdirim, gəlib məşğul olaram. Yox, sən uşaqla məşğul ol, mən özüm onu yedizdirərəm. Arxayın ol, yedizdirərəm. Yazmışam. Yaxşı. Re major. Əlini düz tut. Bax belə, başladıq gözləməni. Fadiyesi bir də çal. Fadiyesi hündürdən götür. Bir də. Bir də təkrar elə. Belə. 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 Yox, yox, olmadı, olmadı. Bir də başlayaq. Yedizdirdim. Amma deyəsə məni tanımadı. Salam əzizim. Biz ayrılanı bir il olar. Bu bir ildə sənə neçə-neçə məktublar göndərmişəm. Birinə də cavab yazmamısan. Niyə susursan? Başa düşürəm, başın indi qarışıqdır, gecə gündüz atana qulluq eləyirsən. Dincliyin, rahatlığın yoxdur. Bəlkə heç mənin yadına da düşmür. Amma bir-iki cümlə məktub yazmaq nə çətin işdir ki? Bir ildə üzünü görməyə həsrətəm. Heç olmasa məktubunda səsini, nəfəsini duyum. Axı, mənim nə günahım var? Mən əvvəl sənə demək istəmirdim. Amma indi deməyə məcburam. Atan sağalmayacaq. Heç vaxt ayağa durmayacaq, heç vaxt. Sən bunu bilməlisən. Özünə yazığın gəlsin. Mənə də, elə o kişiyə də. Həkimin dediyinə qulaq as. O yazığı əlillər evinə qoy. Mən sözümü dedim. Kirləş bir qərara gəlib mənə məktub yaz. Əgər yazmasan, mən də sənə daha yazmayacağım. Səndən ötürü bağrım çatlasa da yazmayacağım. Öpürəm. Salam, əzizim.
Mən çoxdan bilirəm ki, atam sağalmayacaq. Salam əzizim, nahaq gileylənirsən. Mən hər məktubuna cavab yazmışam. Bir Allah bilir mən nə çəkirəm. Axırıncı tibb bacısı da getdi. Mən də orkestrdən çıxmağa məcbur oldum. O gün də anandan xahiş elədim ki, Laləni başqa müəllimin yanına aparsın. Atamın vəziyyəti gündən günə pisləşir. Son vaxtlar danışa bilmir. Hərdən ağlını da itirir. Mən çox həkimlərin yanında oldum. Heç bir əlac eləmədi. Ümidim təkcə möcüzəyədir. Mən o möcüzəyə inanıram. Sən də inan Orxan, qurban olum sənə inan. Axı biz inanmasaq o yazıq necə sağalar? Onun bizdən başqa kimi var? Mən hər şeyə dözərəm. Tək atam sağalsın. Sən də düz Orxan, qurban olum sən də düz. Ancaq dözməsən dincimərəm. Görünür bəxtimə belə yazılıb. Təki sən xoşbəxt olasan. Bərk-bərk öpürəm səni. Vaxtlı vaxtında inəni vurmasaq, səni yenə xəstəxanaya aparacaqlar. İcazə verin. Quşlar ata. Buyurun bacım. Sağ olun. Leyla! Ata necədir? Elə elədi, orkestr də nə var? Belə də, həmişəki kimi. Özündən xəbərim var. Heç bilirsən necə dəyişmişsən. Adam da özünə belə zülm eləyər. Özünə yazığın gəlmir. Eşidirsən, 5 ilə belə dəyişmək, heç güzgəyə baxıb eləyirsən. Nə var, nə olub ki? Bilirsən, niyə oxşayırsan? Qoca qarıya. Neçə vaxt istəyirəm gələm sizə, bir atana baş çəkəm. Hər dəfə də bu bir oyun çıxardır. Yaman dəcəldi. Dur elə indi gedək bizə, atam da laf sevinər. O məni tanıyar? Hə, əlbəttə. Heç bununla xəstə yanına getmək olar. Atası da bugün işdən tez gələcək. Heç nə hazırlamamışam.
De bəsdi, ye qutar. Qalsın başqa vaxta. Yaxşı? Salam mələkim. Salam Leyla xanım. Atanız necədir? Sağ olun, babatdır. Allah şəfa versin. Zat qəbul olunmur. Mən... Hər halda, mən bir həkim kimi hesab edirəm ki, hər ikinizdən ötürü belə yaxşıdır. Bəs... Bunu gecdiz, özün də başa düşəcəksin. İşidirsən? Sabah mən özüm gələcəyim. Xəstəyə nə lazımsa hamısını indindən hazırlayacağım. Salam. Salam. Xəstə necədir? Hazır deyim? Bəli. Gəlin. Sağ olun. Salam. Hı? Hı? Hı?
Sensiz yaman darıxıram. Atam axır vaxtlar demək var ki, lap ağlını itirib. Şıltaq uşağa dönüb. Dünən qəzetdə hipnozla müalicə eləyən bir həkim haqqında oxudum. Ona atamın xəstəliyi barədə ətraflı məktub yazdım. İndi cavab gözləyirəm. Bütün ümidlərim təkcə onadır. Əzizim, sənsiz elə darıxıram ki, sözlə demək mümkün deyil. Hərdən xoşbəxt günlərimiz yuxuma girir. Elə sevinirəm ki, diksini boyanıram. İndi mən təkcə yuxuda sevinə bilirəm, Orxan. Yuxuda. Nə olar, bir məktub yaz, heç olmasa bir az sevindir məni. Eşidirsənmi, Orxan, qurban olun, məktub yaz. Səni bərk-bərk öpürəm. Bütün gün onlara heç nə verməmsən. Can. Bəs yazığın gəlmir. Gitmək olar. Onların bizdən başqa kimi var axı. Bəs yadında deyil qabaqlar. Bunların suyunu, dənini bir dəfə də gecikdirməz. Ata! Ata, ata! Qurban olum, ata. Əsəbləşmə, qurban olum. Sakit ol, sənə olmaz. Sakit ol. Burada hiç ne yok. Hey, hey, hey.
Zehra Hanım. Atanıza bir şey olmayıp ki. Narahat olmayın. Her şey yaxşı olacak. Düşmeyin, her şey yaxşı olacak. Sizin köməyinizle atanız hələ 100 il yaşayacak. Allah sizə də səbrinizə görə, ona olan övladlıq məhəbbətinə görə azı 200 il ömr verəcək. Keçən dəfə siz mənə əbədi həyat vəd eləmişdiniz. Əlbəttə. Sen yaman ləh qalxır. Məncə yox. Leyla xanım, eşidirsiniz? Bir şey lazım olsa deyin. Əlimdən hər şey gəlir. Çəkinməyin. Qulluğunuzda həmişə hazıram. Sağ olun. Arvad uşağınıza salam deyin. Özgəsi deyiləm ki. Düzəlib. Dilində açılıb. Qurban olum sənə. Bağış. Bu nə sözdü deyirsən? Bağışda nədir? Lap 100 il sənə qulluq eləsəm də yorulub uf demərəm. Tək bircə sən sağalasan. Doğrudan möcüzədir. Kızım, beni o bir otağa apar. O bir otağa? Ha, düz iyi.
Vay. Mən nəfis qızam, ay Allah. Heç burada oturmaq olar. Bu saat indi pəncərəni açaram. Havanı da dəyişərəm. Bu saat, bu saat atacan. Otur burada, gözdə. Gözdə, qurban olum sənə. Görünür, o gözəl insan yaxşı ata olub. Ona görə də sənə fikirləşməyi məsləhət görürəm. Belə getsə sənin ən ağır günlərin hələ qabaqdadır.
Adına. Neçe günde acından kırırsan bunları. Akşamınız hayır.
Saz necədir? Bilirsiniz, bizim suyumuz nəsə kəsilib. Bəlkə sizdə gəlir. Krant da yaman pis işliyir. Ama elə bir çetin iş değil. İsteyirsiniz düzeldim. Sabah istirahat günüdür, bütün gün evde boşam. Açan lazım bildiz, çağırın. Bir de ki... Siz de özünüzü bu kadar üzmeyin. İnşallah atanız sağlayacak. Bu kadar ki siz ona... Vedre doldu. He? Ha? Çok sağ olun. Çıkmasın ha. Çağırın. Ah!
Azizim Leyla, eşittim sana deyibler ki ben evlenmişim. Yalandır, inanma. Bana bu dünyada senden başka hiç kes lazım değil. Azizim, bəlkə darıxmışam səndir. Niyə məktub yazmırsan? Mən bilirəm, sən də məni çox istəyirsən. Bizi bir-birimizdən heç nə ayıra bilməz. Nə qədər ağır olsa da döz, mən də dözəcəyim. Atan öləcək və biz yenə də bir yerdə olacaq. Atan öləcək. Atan öləcək. Benim düşüncem, benim göçeğim, gel yanıma, gel, gel, ay savur seni den vermirler. Doğru mu? İndi özüm seni dizdiririm. Gel, gel, gidin. Gidin benimle. Benim dolacağım. Ay sağ ol. Canın ne istedi? Yüreğin gör nece büyüdü. Hamısı acınlandı. Bilirim, bilirim. İndiden bilirim, yersen. Hadi denle geri. Ye, ye. Ne diyeyim, siz de açsın. İndi size de dem veririm. Darıkmayın, darıkmayın. Sizi unutmuşam.
Thank you.